Qafran Qaşqın kəndində anadan olmuşam. Özüm 2-ci qrup əhaliyə dəfələrlə Qarabağ döyüşəndə yaralanmışam. 3 dəfə hal-hazırda ehtiyat olan zabitəm. 2002-ci ilin 12 oktyabrda atam, mərhum atam Omar Balışan Rəcəboğlu Ətaman Nərman Şəfayət oğlundan bir ehtiyat topaq mənə aldı. Döyüş bölgəsində olduğuma görə həmin Ağlı Saqqı bələdənin iştirakı ilə həmən bu gördüyünüz bu akt bələdənin iştirakı ilə 7 nəfər bələdə üzvü 2 qarşı tərəfin Ağlı Saqqısı akt tərtib edildi və mən Qarabağ doğması olduğuma görə qardaşımın adına yazılıb. 2002 ilin axırında dekabrında təxdiq olunub Qarabağ həkim gələndən sonra 17 il həmən torpağı özüm işlətdim. Həmən torpaqda bağ sahəsi salmışam və 35 minə yaxın mənim burada əmlakım var. Dəfələr qarşı tərəfə həmən torbulu bu aktları göstərib notariat qaydasından sənədləşməyə təklif etdikdə yayılmışdır. Bunun səbəbi axırıncı dəfə 2017-ci ildə qarşı tərəf gəlib həmən torbağın iddialı, peşman olduğumu və geri qaytarmasını istədim. Mən bunda öz mülkiyyət hüququmu bərpa etmək üçün Qax məhkəməsinə şikayət edərdim. Qax məhkəməsi mənim bu haqqımı tanıdı və mənə bəvrət verdi. Qarşı tərəf Şəki məhkəməsinə fərz edildi. Şəki məhkəməsində də hakim Allah deyib həmən bu aktı və 17 il həmən torbağı mən istifadə etdiyimə və bu torbaqda bağlıqca sağlığımı nəzərə olaraq mənim xeyrimə qərar verdi. Lakin Ali Məhkəmə, Mirzəli Əsədin səviyyədə keçən məhkəmə, Gündüz Abbasovun Şəki Apellyasiya Məhkəməsindən və Əhməd Əhmədov Ali Məhkəmənin 3 məhkəməsi isə qarşı tərəfə rüşvət alaraq bu aktını heç nəzərə almadan, hətta məhkəmələrdə hakimlər, yoldaş bilirəm, sizə müraciət edirəm, hətta məhkəmədə hakimlər, bu 2 ildə mən gördüyümü deyirəm, hakimlər oturduğu yerdə, heç məhkəmə qutarmamışdan oturduğu yerdə qərarı deyirlər. Halbuki mənə əlində sənəd olan 1 milyon manat, 10 min manat indiki pulla mənə qarşı tərəfə verən 7 nəfərin qovuru olan mənim sənədimi hakim heç edib qarşı tərəfin sözü ilə bəraət verir. Xahiş edən bu hakimlər öz başına alınlar, son qoyarsın. Mən buradan Ədliyyə Nazirinə, Baş Prokurora, Prezidentimə müraciət edirəm. Xahiş edirəm bu işi nəzarətə götürün. Əksərdir bir Qarabağ əhli kimi. Mən özümə cavabdə deyiləm, yəni mən başqaları üçün, zavur üçün və yaxud da bayramlar bəxtəri özünü yandırma və yaxud maşını yandırma, yox, yox, mən cana can və buradan efir vasitə 9 milyon əhaliyə deyiləm, mən artıq bezmişəm, xahiş edirəm bunları, Konstitusiya Məhkəməyə şikayət yazmışam, xahiş edirəm bu aktı, hər şeyi, şahidləri çağırın, soruşun və mənim buradan sizə efir vasitə deyilsin, xahişim nəzarət alın, əks tədbirdə, hər hansı bir cinayət, nəsə bir şey olsa, mən özümə cavabda deyiləm. Bu dün məsuliyyəti mən kimə müraciət etmişəmsə, həmçilərin üzərindədir. Bu mür əlilə, şəhidə, veterana qoyulan hörmə, qayğı, halbuki hətəm o Nərman Şəfərdoğlu 93-cü də taşıb fərari idi, 99-cu də Heydər Əliyev tərəfindən əhv olunur. Mən isə canım tanım gedən adam torbağmalı fərari verir. Xahiş edirəm, nəzər alın. Əks tədbirdə yenə də deyirəm, vuran kişi deməz, amma yenə deyirəm, mən psixik dəli deyirəm. UJ səbrim kasanda olubdur. Əgər qanunla həll olunmasa, mən cana canla cavab verəcəm. Xahiş edirəm, tədbir görəsiniz.